Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Avqust ayı üzrə Bakı, Sumqayıt və Abşeronda pensiyaların veriləcəyi tarix məlum olub. Xəbər verilir ki, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu üzrə pensiyalar avqustun 14-də ödəniləcək. Respublikanın digər bölgələri üzrə, habelə güzəştli şərtlərlə pensiya hüququna malik şəxslərin pensiyalarının nə zaman veriləcəyi isə hələlik dəqiqləşməyib. Xatırladaq ki, ötən ayda eyni tarixdə pensiyalar ödənilmişdi. Tərtərdə fərdi evin yanması nəticəsində 2 nəfər ölüb. Xəbər verilir ki, yanğın zamanı ev sahibləri 41-ci il təvəllüdlü Səmədov Əsgər Vəlioğlu və onun həyat yoldaşı 54-cü il təvəllüdlü Hüseynova Adilə Sultan qızı yanaraq həlak olublar. Faktla bağlı araşdırma başlanılıb.